Salam hörmətli izləyicilərim, gözəl bir dənə ev təqdim edəcəm sizə. Belə 4 otaq, münasib də bir qiymətə, ucuz bir qiymətə, əlim yanında gördüyünüz bu kimi qəşəng də bir dənə emisiya vurdu hörmətli izləyicilərimiz. Super bir dənə variantdır, qəşəng bir dənə variantdır. Bir dənə qəşəng qeyd edim, yenə amma çox üstümüzdə yeniliklər olacaq, yeni formatlar çıxır ortaya. Yəni evlərimiz çoxalır inşallah. Xeyr, evlərimiz çoxalacaq. 4 otaq, münasib bir qiymətə evdir. Bir dənə bunun şəbəkə pəncərələrinə baxın, hörmətli izləyicilərimiz. Əla bir dənə variantdır. Həyətində su qırağı, tamet vurulub özdəki səliqəli tamet. İki dənə rahatlıqla maşın girir. Buradan da məsafə gözlənilir, baxa bilərik. Qaz xətti çəkilir. Bir dənə bir şey xoşuma gəlir. Bax, pləkənin altına, pləkənin altında, belə bir dənə yer ayırmaq. Nəsə lazımsız əşyaları da yığmaq var bura, yer var da. Kürsü əla. Evin keyfiyyəti hardan bilinən fundamentindən. Gəlin baxaq. Betonun qalınlığına baxın. Atmalara bir dənə çək hörmətli izləyicilərimiz. Baxsın necə sıx atılıb, ortada tumba tikilib. Yəni bunlar hamısı keyfiyyətlə görülüb. Yəni o tumba tikilməyi hörmətli izləyicilərimiz, yəni polun möhkəmliyinə şamil yaradır. Bir də kürsü baxın. Bax 1 2 3 8 bir dənə də budur say hesab betonudur. 9 daş kürsüdür maşallah. Keyfiyyətlə tam keyfiyyətli tikilib. 40-ın 40-a fundament, 20-nin 40-a kəmər. Yəni özünüz usta istənilən bir ustanı da gətirib yoxlatdırmağa biz sizə imkan veririk. Yəni baxa bilərsiniz. Münasib bir qiymətə satılır. Allah alana da, satana da xeyir versin. 4 otaq münasib bir qiymətə evdir. Münasib bir qiymətə evdir. Girən kimi bir dəfə burada gözəl çıxışdır. Bax hamısı paltar yana, soyuducuya hamısına aktivliyə xərc edilib. Yəni deyirəm ki, sizə bu evi almağa dəyərdə 4 otaq ucuz qiymətə, qupça, fərdi yaşayış. Marşrut, Sumqayıt marşrutu 50 metrliyinə keçir. Koridor da eynidir maşallah. Gəlin. Qapılara bax, səliqəli qapılardır hörmətli izləyicilər. Evin elə bir gözəlliyidir, deyək. Gəlin. Bir dənə burada mətbəx, gözəl bir dənə burada mətbəxi var. Baxa bilərik, qəşəng bir dənə mətbəxi var. Qaz xətti burada çəkilir, radiatorun yeri burada. Pəncərəli bax, pəncərəli yeri də götürür də görmək izləyicilər. Xoşuma gəldi də mən, xoşuma gəldi. Gözəl, baxırsan pəncərəsi öz həyətində, şəbəkə pəncərələr. Bəlkə mən də pəncərələri deyişdirib, belə eləyib. Hamın nümasız su, belə gözəl görsəlir. Bir dənə abonun seçiminə baxır. Eşin aboylardır. Özdə ki, bir söz deyim hörmətli izləyicilərimiz. İndi ucuzlar boyda var, baxala boyda. Yar ləkəsi tutmayana boydu. İndi xanımlar ən çox bilər yəni ki, yar ləkəsi tükdü. Buna bir dənə yaş əskinə silirsən, gedir. Yəni ucuzlar boyda idi. 4 otaq, 4 otaq keçirik. Zalla tanış olmağa. Val, val, val. Zal eşin hörmətli izləyicilərimiz. İşıqlıdır, genişdir. Burada TV istəyirdim, televizinin yeridir. İnternetin xəttini bax. Bax, hər şey fikirləşirlər, bax, hər şey hazır. Televizorumuz burdur, burada, divanımız burada, stulumuz burada, hər bir şey. Bax, bunlar da hədiyyənin üstündür, yoxsa işıqlar birlaşdırırlar. Radiatorun xəttinə qədər hər şey çəkilir. Bir də qoşaq kubikdir. Qoşaq baş evdir, yəni başqa evlərin qəti sürətli mübarisədir. Yəni, hər evin də öz qiyməti var. Bu evin də qiyməti, qardaş, ucuz qiymətə qoyulub. Sizə fakt-faktlığında deyirəm ki, ucuz qiymətə qoyulub. Keçək növbəti burada bax, şey. Buranı yedirəm, şey edirlər. Ümumiyyətlə, mən bu otaqlardan birində, yataq otaqlardan birində bu renkdə olması üstünlük bilirəm ki, bu renkdə olanda üstünlük. Həm krim su renci ilə tutur. Yəni, zövq seçmə əla. Kulçantlar hamısı bu hava. Van Modi firması deyil. Bilirsiniz, keyfiyyətli firma bu. Keçək. Ya Allah. Burada da böyük yataq otaqlardır. Əla. Yataq otaqlarında buzluğu övbəşələr, hörmətli izləyicilərimiz. Mənim o çox xoşuma gəlir. Yəni, burada pərdələri qoymaq ehtiyac yoxdur. Bax, görürsünüz də, bax, aboy zövbə sezilir. Burada iş görür, əziyyət görür, zəhmət qoyulub bir evdə. Valla, kim tikirsə onu Allah sağlı sağ eləsin. Yəni, belə gözəl evlər tikirir, var, radiatorun xətti çəkilir, qoşaq daşdır. Bax, burada məsafə də gözəlir, hava da işləyir burada. Əla bir qədər var, yəni, burada hörmətli izləyicilər. Gözəl. Gözəl, gözəl, qəşəng bir variantdır. 4 otaq inandırıram ki, mən özüm sevindirəm ki, bu qiymətə ev axtaranlar həmişə biz tapa bilmirik. Bu qiymətə sağ olsunlar ki, ev tikirlər, düzəldirlər, siz də gəlib alırsınız ürəyiniz rahatlığına. Sağ olun. İstipoldur, pol istipol, duşu, kabinası, bir də ki, bax, gəlin düzdən aşağıdan, gəl yuxarıdan, Allah bax, gəlin düzdən aşağıdan, bax, asma taban eləyiblər.
Ha, her yanda lambirdir de. Mənim öz evimdə də lambirdir. Gözün asma tavanına qədər eləyiblər. Yəni ki, bu evi alan adam, yəni 10 üzərindən 10. Yəni bu dəqiqə ki, bazar qiymətinə, ən ucuz qiymətə, optimal qiymətə qoyulan bir evdir. Yəni bu evi almaqla siz udursunuz. Bir dənə burdan. Keçdik bir dənə bura. Qəşin, qəşin. Əla. Bir dənə Hindistan rengi mənə xoşuma gəldi. Al Hindistanlılar, laminatla da üst-üstə düşürdüyün örməkli zəzlər. Bak bir dənə belə variant. Allah, səni gəlin. Baxa bilər, super, super, qəşək, mən xoşuna, xoşaq daşına çəkirim, radiyator xətlərinə çəkirim, ucuz da bir qiyməti çıxır. Bax, cəmi qəddi arasında bu, gənc ailələrimiz var, evin satıb ev axtıranlar var. Allah, yeni ilə, yeni ilə, bax burada yaşayış olunur, yeni ilə, yeni ilə. Bu gözəl evdə görə bilərsiniz, inşallah. Təşkil şahınız olsun ki, yeni ildə bu cür 4 otaqlı ev, ucuz qiyməti ev, hər kəsə qismət olsun inşallah.